Hörmətli Tele İnternet tamaşaçıları, sizinlə növbəti görüşümüzlə bağlı məmnunluğumuzu bildiririk. Və bizim növbəti sizinlə bölüşməyi olduğumuz mövzu Gürcüstanda Milli Azərbaycan Dili Məktəblərinin Pedagoji Müəllim Kollektivlərinə Müraciət adlı belə bir mövzu ilə sizinlə biz bu günləri görüşümüzü bölüşmək istəyirik. 2015-2016-cı tədris ili sona çatdı. Məktəblərimizdə artıq son zəng səsləri məktəbin həyətini və müəllim pedagoji kollektivini və deyilənləri bir yerə yığaraq onların son görüşünü keçirilməyə müyəssər oldu. 2005-2016-cı tədris ili artıq öz gərgin əməyini müəllim pedagoji kollektivlərinin sayəsində yekunlaşdırdı. Və biz təhsil sistemimizə nəzər saldıqda ötən illərini və bugünkü durumu baxdıqda və analitik analiz etdikdə Gürcüstanda Milli Azərbaycan Dilli Məktəblərimizin durumu çətin bir vəziyyətdir. Baxmayaraq ki, bizim Gürcüstanda Milli Azərbaycan Dilli Məktəblərimizin pedagoji müəllim kollektivləri imperiya dağıldıqdan sonra ötən 30 ilə yaxın bir müddətdə deməli zaman-zaman çətinliklərdən üzləşərək sosial, iqtisadi, milli, mənəvi əziyyətlərə məruz qalaraq artıq son 30 ilə yaxın bir dövrdə keçdiklər həyat yolu çox da asan olmadı. Bu dövrdə biz təhsil sistemimizdə çox məsələlərdə artıq biz bu günü arxaya nəzər saldıqda görürük ki, çox məsələlərdə biz artıq öz milli məktəblərimizin taliyi ilə bağlı məsələlərdə biz uzmuşuq, tam mənədə uzmuşuq. Biz Gürcüstanda milli azlıq kimi qəbul edilmişik və milli azlıqla bağlı Gürcüstan Azərbaycanlılarının Gürcüstan dövlətinin parlamentinə qəbul etdiyi qanun, çərçivə komissiyasının müvafiq bəndlərinə əsasən, deməli, dövlət tərəfindən milli azlıq həmişə müdafiə olunur, onların hüquqları qorunur, onların müxtəlif sahələrdə olan problemləri dövlət tərəfindən zaman-zaman həll olunmasını öhdəliyə götürür. Təbii ki, Gürcüstan dövləti də Gürcüstanda yaşayan milli azlıq kimi qəbul edilən Azərbaycanlıların Avropa Şurası qarşısında qəbul etdiyi qərarda və ölkə parlamentində qəbul etdiyi beynəlxalq Ramuçin konvensiyada, yəni çərçivə konvensiyasında milli azlığın müxtəlif sahələrinə yanaşı təhsil sahəsində də öhdəlik götürübdür. Və bu öhdəlik aydındır və əfsuslar olsun ki, deməli, bizim milli pedagoji kollektivləri bu təhsil sisteminə aid olan və hüquqların, təhsil sisteminə bağlı hüquqların tam mənada bugünə qədər hələlik onun məzmunu ilə tanış olmayıblar və çox təəssüf ki, bu belə bir acınacaqlı xarakter daşıyır. Mən əlbəttə milli pedagoji müəllim kollektivlərimizi vətənimiz Gürcüstanda son 20-lə yaxındır, yəni 98-ci ildən hal-hazırda kimi 18 ildir ünsiyyətdəyəm və bizim zaman-zaman məktəblərimizin sayının, şagirdlərimizin, müəllimlərimizin sayının azalması, eyni zamanda məktəblərimizdə çalışan milli kadrlarımızın qocalma prosesinin son həddə çatması və yeni nəsil milli kadr, pedagoji milli kadrı yetirilməməsi bu günlər məktəblərimizdə çox acınacaqlı, durğun bir vəziyyət gətirib çıxarmasına səbəb olmuşdur. Bu keçən müddət ərzində bizim pedagoji müəllim kollektivlərinin, elə də onun rəhbərləri, yəni rəhbəri deyəndə birinci növbədə məktəbin direktoru nəzərdə tutulur, məktəbin direktoru, məktəbin dövlət qarşısında bütün məsələlərdə məsuliyyət daşıyan cavabdeh bir şəxsidir. Və dövlətin nəzarətində olan təhsil sistemi və onun məktəbində çalışan deməli, məktəb direktoru, pedagoji müəllim kollektivinin fəaliyyəti, onun gələcəyi inkişafla bağlı proqramı daim olaraq, nəinki müəllim pedagoji kollektivində müzakirə etmək, eyni zamanda əlaqədə təşkilatlar, o cümlədən təhsil sistemi ilə bağlı olan birbaşa təhsil nazirinə bölüşməli və tələb etməli idi.
İndiyənə qədər təsadüf olunmur ki, bir dənə məktəb direktoru məktəbindəki problemlərlə bağlı məsələni, ərazi söhbət milli kadrdan və məktəbdə olan bu və ya digər problemlərdən gedir. Ola bilər ki, kimsə deyə bilsin ki, və ya da hansı bir məmur deyə bilsin ki, məktəbi təmir etmişik, məktəbənin bunu etmişik, onu etmişik. Bu qaçılmazdır, bu danılmazdır. Bu təbii var, bu danılmazdır. Yəni, mən bunu da xatırladım ki, Gürcistanda Milli Azərbaycan Dili Məktəblərinin demək olar ki, 90%-i təmirdən çıxıb modernləşdirilib, müasirləşdirilib və müasir bilgiyalarla, müasir texnologiyalarla təmin olunubdur. Amma Milli Azərbaycan Dili Məktəblərimizdə milli mövqeyli, milli həlli məsələsi pərdə arxasına keçirilibdir. Ona görə ki, bizim pedagoji müəllim kollektivinin rəhbərliyi, başda direktora olmaqla çox nadir hallarda, bəlkə də heç təsadüf da edilmir. Məktəblinin 5 ildən, 3 ildən, 10 ildən sonra yaxın gələcəkdə onun yeni nəsil pedagoji müəllim kadrının millidən gedir söhbət, milli pedagoji kadrının yetirilməsi haqda söhbət açmayıb və yaxud da sürətdə məlumat verməyibdir. Bunun obyektiv və subyektiv səbəbləri var. Obyektiv və subyektiv səbəblərindən biri odur ki, məktəb direktoru bu gizli deyil ki, həmişə çalışıb ki, öz mövqeyində qalsın, yaranmış vəziyyətlə əlaqədar olan iqtisadi çətinliklə aldığı maaşın ailəsini təmin etsin. Bu nöqtə nəzərdən məktəbin milli nöqtə nəzərdən problemini yuxarı təşkilatlara, təhsil sisteminin xəttində, təhsil nazirinin qarşısında qoymubdur. Bu qaçılmazdır, bu real bir faktdır. Digər tərəfdən bizim məktəb direktorlarımız həmişə dövlətin siyasi mövqeyini birinci növbədə özləri üçün meyyar hesab edərək, onlar sadəcə olaraq dövlət tapışığını yerinə yetirmişlər. Bizim ölkədə bu cürə deyil ki, hər 4 ildən bir keçirilən seçkilərin 3 ili dalbadal seçki ilə başa çatır. Bir ili yerli bələdiyyələrə və icra hakimiyyətlərinə seçkilərdən gedir. İkinci il isə dövlətin ali kürsüsü parlamentə seçkilərdən gedir söhbət. Üçüncü il isə dövlətin prezidentinin seçkisindən gedir. Yəni, 4 ilin 3 ili məktəb direktorları, rayon rəhbərliyi və yaxud da yuxarı təşkilatların göstərişinlə siyasətdən və müəllim pedagoji kollektivini siyasi yönümə yönəldərək səs toplayıb, səs verməklə məşğul olurlar. Və sadəcə olaraq, pedagoji kollektivlər öz xodunla müəllimlər hansı keyfiyyətə dərs deyir və maaş alıb ailəsini təmin etməklə öz həyat tərzlərini davam etdirmişlər və gözlərimizi asanda görmüşük ki, artıq pedagoji müəllim kollektivlərində çalışan müəllimlərin 95-97% təqaüdçü və təqaüd alma yaşı ərəfəsindədir. Və məlum sənədə görə, yəni Gürcüstan Elm və Təhsil Nazirliyinin 2019-cu ildə deməli, məktəb islahatının yekunlaşması və son həddinin olması haqqında məlum sənədi artıq məktəblərimizə göndəribdir və digər xətlərdə bu sənəd mövcuddur. Amma indi vaxta baxın, zamana baxın. 3 il qalıbdır. Məktəblərimizdə də çalışan müəllimlərimizin dediyim kimi 95-97% təqaüdçü və təqaüd yaşı ərəfəsindədir. Son 3 ildə biz təbiət elmlərini, yəni məktəblərimizdə Gürcüstan Elm və Təhsil Nazirliyinin təsdiqlədiyi deməli, tədris planında göstərilən fənlər üzrə pedagoji müəllim kollektivlərində ehtiyacı olan kadrla yetişməsinə biz qadirikmi, gücümüz varmı? Təbii ki, yox dərəcəsindədir. Və bu gündə, deməli, bu haqda düşünülmür. Təbii ki, bilirsiniz ki, tanınmış və yadda qalan Yunan filosofu Yuli Sezarın gözəl bir ifadəsi var. Milləti məhv etmək üçün millətin ziyalısını gözdən sal, millətə, əyləncələrə və xidə ticarətə cəlb et. Bu güclü deyil ki, Gürcistanda yaşayan azərbaycanlıların yaşadığı kəndlərin, ictimai yerlərində olarkən bütün millətin işsiz qalması və İAŞ yerlərində, yəni çayxanalarda, bu və digər
yığıncaq olan yerlərdə hamısı müəyyən deməli oyunlardan günlərini yola vurur. Və ziyalısını isə, iqtisadi çətinlik, ailəsini dolandırma ehtiyacı eyni zamanda pedagoji müəllim kollektivlərində çalışan müəllimlərin sosial-iqtisadi gərginliyi durumu milli yönümdə fikirləşməyə və yaxud da addım atmağa imkan vermədi. Məktəblərə rəhbərlik eləyən məktəbin pedagoji müəllim kollektivlərinin direktorları isə yalnız sadəcə olaraq susmaqla, dinməz durmaqla, zamanın özünün ixtiyarına buraxaraq, öz axınının ixtiyarına buraxaraq, zaman-zaman vaxt ötdü və gözümüzü açanda gördük ki, artıq məktəblərimizdə pedagoji müəllim kollektivlərinin yaş həddi gəlib, normadan artıq adlayıb, öz vaxtını qutarıbdır və məktəblərimizdə çalışanların hamısı təqaüdçüdür və təqaüd yaşa rəfəsində olan insanlardır. Və pedagoji müəllim kollektivi hazırlamaq üçün milli azlığa xas olan və dövlətin qəbul etdiyi qanunu müvafiq bəndlərinə istisna edərək pedagoji müəllim kollektivinin rəhbəri olan direktorlarımız isə Təhsil Nazirliyinə, digər əlaqədar təşkilatlara ehtiyacı olan müəllimlərin tələbi üçün təhsil sistemində milli azlığa kadr hazırlamaq problemini gündəmə çıxartmadı. Niyə çıxartmadı? Sual olunur. Suala isə cavab verir. Ona görə ki, mənim özüm Gürcüstanda fəaliyyət göstərən 120 Azərbaycan dilli məktəbin hər birinin müəllimlərinlə, pedagoji müəllim kollektivlərinlə, məktəb direktorlarından ünsiyyətdir. Yalnız məktəbin direktorları günlərini sakit keçirmək, heç bir problemdən üzbəyüz qalmamaq, heç bir problemi ortaya çıxarıb, işlədiyi sahə ilə bağlı, gələcək tali ilə bağlı, millətin gələcək təhsili ilə bağlı milli kadr problemi ortaya qoymaq məsələsindən tam uzaqda qaldılar. Və mən belə açıq deyərdim ki, hətta onların belə heç birinin cürəti, hətta adicə belə rayon maarif şöbəsinin məsələləri bir yazılı surətdə ortaya qoymadılar. Və sabaha gəl biz Gürcüstan dövlətinə öz milli azlıq kimi hüquqlarımızı tələbini ortaya qoyub, tələb edəriksə, onlar bizə pedagoji müəllim kollektivlərinin rəhbərliyi, direktorları, kollektiv tərəfindən bir müraciət olunmadığını, milli kadrın ehtiyac olub olmadığı haqqında heç bir sənəd ortaya çıxmayacaq. Və biz özümüz, özümüzdən asılı olmayaraq, yaratdığımız vəziyyətin içərisindən kənara çıxa bilməyib, tam mənada məktəblərimizin süqutunun sona çatmasını öz əlimizlə həyata keçirmişik. Bunun günahkarı kim oldu? Bunun günahkarı məktəbin direktorları oldu. Mən bir məsələni xatırladım sizə. İmperiya dağılışından sonra keçid dövründə, o dövrdə çalışan kəndlərimizdə Sakrevolo sədrimi, yaxud da deputat kimi çalışan insanlarımızın əlinlə bir qrup işgüzar adamlar millətə məxsus olan torpaq sahələrinin, təsərrüfatın, əmlakların dağılmasını onların əlinlə həyata keçirildi və onlar gözlərini açanda gördük ki, bir müddətdən sonra bütün məsələlər ləğv olunubdur, alt-üst olubdur, millət əli boş qalıbdır, yəni millətin zəhməti millətə bərabər bölünməli idi. Lakin millətə bərabər bölünmədi, bir qrup işgüzar adamlar tərəfindən bizim özümüzün yerli, öz əlimizdən, öz səsimizdən seçdiyimiz deputatların və təyin edilmiş Sakrevolo sədrlərinin əlinlə millətin əlindən çıxarıldı və millət bu günləri nə vəziyyətdə qaldığı göz qarşısındadır. Elə bunun özü bir sübut deyilmi ki, son məlumat Gürcüstanda yaşayan Azərbaycanlıların sayı 233 mindir. Amma vaxtı ilə sabit dağılmışdan qabaq 752 min Azərbaycanlı yaşayırdı. Bu haqda mənim özümdə rəsmi sənəd mövcuddur. İndi isə təsəvvürləyin, son 30 ilə yaxın bir dövrdə bu hədd başlı 3 dəfə azalıbdır. Elə də məktəblərimiz. Bax, məktəblərimizdə də məktəb direktorları özlərinin əyləşdiyi yumşaq stulun xətrinə və yaxud da aldığı
maaşın xətrinə və yaxud da yuxarıdan göstərilən göstərişin sayəsində ki, mənə heç kim toxunmasın, oturmuşam mən öz stolumda, aylığım da alıram, direktoram və heç bir məsələyə qarışmayayım ki, mən dil ağza düşməyim. Bax, bu kimi fikir bu günlər bizim Milli Azərbaycan Dili Məktəblərimizin son həddə gəlib çatmasına səbəb oldu. Nəzərinizə çatdırım ki, 2015-ci ilin 30-cu sentyabrdan Gürcüstanda Azərbaycan Dili Məktəblərimizin problemlərindən, o cümlədən kadr məsələsindən bağlı, mən əvvəlki çıxışlarımda bunu mən yenə qeyd etmişəm, bu da yerinə düşər ki, bir neçə cümlə aydınlaşdırım. Azərbaycan Respublikasının xarici yaşayan Azərbaycanlılar diasporalarla iş üzrə komitəyə müraciət olundu, eyni zamanda Azərbaycan Təhsil Nazirliyinə müraciət olundu və Diaspor Komitəsi məsələni müzakirə edib xüsusi məktubla Təhsil Nazirliyinə göndərdi və Təhsil Nazirliyində dekabrın 25-dən bu günə qədər Gürcüstanda Azərbaycan dilli məktəblərin problemlə bağlı 12 bənddən ibarət çatmamazlığı və onun çıxış yollarına bağlı sənəd Azərbaycan Təhsil Nazirliyində işləyən şöbə müdürü, nazirin baş məsələçisi və ümumi təhsil məktəblər üzrə olan işləyən şəxs deməli, İsaq Məmmədova təhvil verildi və İsaq Məmmədov bu günə qədər bu məktublara cavab vermir. Lakin onunla söhbətlərimizin birində bu məsələlərin qlobal olduğunu və bunun hamısının birdən həll olunmadığını bildirərək təkcə kadr məsələsindən əlaqədar ayrıca nazirin adına məktub yazılmaları tövsiyə etdi. Mən aprel ayının 19-unda İsaq müəllimin göstərişinlə Azərbaycan Təhsil Nazirinin ünvanına Maarif Təşkilatının Maarif Redaksiyasının adından rəsmi sürətdə kadr məsələsini haqqında müraciət olundu. Və hətta biz bildirdik ki, yazdığımız məktubda rəsmi sürətdə ki, Gürcüstanda, Tiflisdə milli kadr məsələsinin həlli üçün tam mənada hazır binanın, texniki cəhətdən hazır, eyni zamanda pedagoji kadrları yetişdirilməsi üçün professor müəllim heyətinin ali dərəcəli, elmi dərəcəsi olan müəllim kollektivinin olmasını da mən ünvanladım ki, sadəcə olaraq siz bizə şərait yaradın, biz tələbəni qəbul eləyək, tələbə sizin müvafiq universitetlərinizin birində qeydiyyətə alınsın, amma onların ali təhsil alınması təbiət elmləri üzrə Tiflis şəhərində olsun və diplomu siz verin. Çünki Azərbaycan-Gürcüstan arasında olan, təhsil sahəsində olan məsələlərdə hər iki ölkənin bir-birinin diplomunu tanıması məsələsi mövcuddur. Tiflis şəhərində belə bir ali təhsil almaq üçün, yəni pedagoji sahədə təbiət elmləri üzrə ali təhsil almaq üçün şəraiti biz yaratdıq ki, məzunlarımız, yəni 120 məktəbin 80 orta məktəbdir. 80 orta məktəbin məzunlarından biz bu istiqamətə yönəldik. Tiflis şəhərində bunlar cüzləndirilmiş Gürcü dili, Gürcüstan tarixi, Gürcüstan coğrafiyası dərslərini keçmək şərtindən qəbul olduğu fən üzrə də təhsilini davam etdirsin. Tiflis şəhərində inteqrasiya olunsun. Mədəniyyətlə, ətraf aləmin inkişafından gənc nəsil, gənc milli kadr yetişsin və qutaranda hansı məktəbin məzunuysa o məktəbin özünə bu qayıtsın. Biz məsələni məktubda bu məzmunda qoyduq ki, biz xahiş etdik ki, bizim sizdən heç bir məsələyə ehtiyacımız yoxdur. Bütün məsələlər burada həll olunur. Sadəcə olaraq qəbul edəcəyimiz bu tələbələrin diplomunu siz verin, ildə iki dəfə getsinlər. Ya Bakı Dövlət Universitetində, ya TÜSİR adına deməli Dövlət Pedagoji Universitetində, ya Gəncə Dövlət Pedagoji Universitetində qeydiyyata düşsün və ses imtihanlarını orada versin, təhsil haqqının 20%-ini sizə verilsin və siz imtihanları götürün, tədris burada olunsun və bu hər tərəfli həmin qəbul olunan məzunun tələbə olanda həmin təhsili üçün həmin deməli onun iqtisadi vəziyyəti üçün həm də gürcü ictimaiyyətinə, gürcü xalqına ünsiyyətdə olub gürcü dilini daha mükəmməl öyrənməsi üçün tam şərait olduğuna görə biz belə xahiş etdik. Amma əfsuslar olsun ki
Bu yaxınlarda Facebookda deməli bir yazı buraxılıbdı. Azərbaycan Təhsil Nazirliyinin informasiyasıdır. Orada bildirilir ki, deməli Azərbaycan Təhsil Nazirliyi Gürcüstan azərbaycanlılarının dil ədəbiyyat sahəsi üzrə qəbul olunması üçün Bakı Dövlət Universitetinin Qazax filialına qəbul ola bilər. Bununla da məsələ bizim təqdim etdiyimiz, tələb etdiyimiz və bütün şərait sayəsində xahiş etdiyimiz məsələnin cavabı belə bildirilibdir. İndi özünüz təsəvvür edin. Əgər deyək ki, Gürcüstan Azərbaycan Dili Məktəbləri məzunlarından biz Qazax filiala, yəni Bakı Dövlət Universitetinin onların dediyi kimi filiala yönətsək, axı Gürcüstan dövlətinin deməli milli azərlıqlarla bağlı təhsil sahəsində strategiyasında əsas 3 arqument nəzərdə tutulur. Ali təhsil alan kadr Gürcü ictimaiyyətinə inteqrasiya olunmalı və Gürcü dili bilməlidir. Bu bir. İkincisi Gürcüstan tarixini bilməlidir. Üçüncüsü Gürcüstan coğrafiyasını bilməlidir. Əgər Bakının bizə verdiyi bu informasiya, bu cavab bu şərti ödəyirmi? Bakı Dövlət Universitetinin Qazax filialında açılan o fakültəyə bizim məzunlar qəbul olarsa, orada bu dərsə də keçirilməyib. Onda bu diplomu Gürcüstan dövləti tanıyacaq mı? Tanımayacaq. Bu necə cavabdır? Bu absurddur. Təbii, mən təşkilatımın adından, qəzetimin adından, yəni bu qəzet və təşkilat Gürcüstanda Azərbaycan dilli məktəblərin həyatında mühüm rol oynayıbdır. Və bu gün də bu sahədə öz əqidəsində qalaraq işini davam etdirir. Bizim Diaspor Komitəsinə, eyni zamanda Azərbaycan Təhsil Nazirliyinə verdiyimiz məktubların yazılı sürətdə cavabını alıb, ictimaiyyətlə bölüşüb, biz gələcəkdə, yaxın gələcəkdə bu məsələnin çox əminəm ki, bir sıra ziyalı yoldaşların dəstəyinlə bu məsələni müzakirə edib, biz yenidən bu məsələni gündəmə çıxardıb, biz lazımı səviyyədə olan ünvana yenidən biz müraciət edəcəyik. Hörmətli Azərbaycan dilli pedagoji müəllim kollektivləri, təbii, son 30 ildə sizin hər birinizin, hər bir kollektivin və hər bir kollektivin üzvünün istər sosial, istər iqtisadi, istər mənəvi, istər maddi cəhətdən bütün çətinlikləri şəxsən mən yaxından tanışam və çəkiləriniz əziyyət göz qarşısındadır. Buna baxmayaraq, siz bu ötən 30 ilə yaxın bir müddətdə fədakarlıq edib, bütün çətinliklərə baxmayaraq çalışıb və bu gündə öz əməyinizi əsirgəmədən gənc nəslin, milli mənsubiyyətə mənsub olan millətimizin gələcəyinlə onun gələcək ünvanını daşıyan vətəndaşların təhsil almasında çətdiyiniz əməyə görə sizin hamınızı can sağlığı arzulayıram və sizə minnətdarlıq etmək istəyirəm ki, siz bu keçən dövrlər ərzində siz nə qədər çətinliklərə məruz qaldınız. Ümidinizi üzməmək və mən xahiş edirəm, bu milli kadr məsələsindən bağlı növbəti çıxışların birində mən sizə təşkilatın və qəzetin emailini verəcəm və email xəttinə siz özünüzün emaillərinizi ünvanlayın. Milli Azərbaycanla bağlı Çərçivə Konvensiyasının tərcümə olunmuş bütün külliyyətini sizin hər bir məktəbin emailinə göndərim ki, siz onu heç olmasa bu boş vaxtınızda, yay tətilində bir müvafiq vaxt tapar, müzakirə eləyib, onu bir yaxından tanış olasınız və milli azlığın təhsil haqqında malik olduğu hüquqları bir daha dərindən gözdən keçirəsiniz. Biz növbəti görüşlərimizdə üzbəyüz biz məsələləri yenidən yaxınlaşmağı, yenidən baxmağı mən arzu edirəm. Sağ olun, növbəti görüşə qədər.